Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bərdə rayonunda şəhid Məhəmməd İskəndərovun adına tikilmiş bulağın üzərindəki şəkil sındırılıb və bulaq sökülərək hansısa iş adamına satılıb. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Məsələ ilə bağlı açıqlama verən Bərdə rayon icra hakimiyyətinin Vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsindən bildirilib ki, yayılan xəbərlər əsassızdır. Şəhid baş leytenant Məhəmməd İskəndərovun adına tikilən bulağa Bərdədə əsən güclü küləy nəticəsində ziyan dəyib, üzərindəki şəkil sınıb. Biz hadisə ilə bağlı şəhid ailəsi ilə görüş keçirib, baş verənləri onlara izah etmişik. Bir neçə gün ərzində bulaq bərpa ediləcək deyə Bərdə rayon icra hakimiyyətindən bildirilib. Vətən müharibəsində iştirak edərək qəhrəmancasına həlak olmuş şəhidlərimizdən birinin qohumlarının Daxili İşlər Nazirliyinə etdikləri müraciətlə əlaqədar zəruri əməliyyat tədbirlərinə başlanılıb. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Məlumata görə araşdırma zamanı həmin şəhidin döyüşlərdə həlak olandan sonra yaşadığı rayonda dəfn edildiyi, bundan sonra onun anasının, övladının bəlkə də dünyasını dəyişmədiyini, şəhidin isə başqa birisini olduğunu zənn edərək çıxış yolunu falçılara müraciət etməkdə gördüyü müəyyən edilib. Bu məqsədlə o, Xəzər rayonunda yerləşən və falçı kimi tanınan bir qadına müraciət edib. Həmin şəxs 100 manat pul müqabilində fala baxaraq övladının dünyasını dəyişmədiyini və əsirlikdə olduğunu anasına bildirərək onu aldadıb. Sonradan falçının oğlu İxtiyar Orucov və şəhidin yaxın qohumu Balaxan Hüseynlinin ünsiyyətləri yaranıb və onlar əlbir olaraq şəhidin ailə üzvlərinə dövlət tərəfindən ayrılan pulu, eləcə də onların əlində olan əlavə maddi vəsaitləri dələduzluq yolu ilə ələ keçirmək barədə razılığa gəliblər. Bundan sonra adları çəkilən şəxslər öz çirkin əməllərini həyata keçirmək üçün şəhidin fotolarını montaj edərək, güya onun əsirlikdə sağ olmasını özündə əks etdirən yeni şəkillər hazırlayıblar. Bu şəxslər hətta qrim ustasının yanına gedərək, güya şəhid haqqında sənədli film çəkiləcəyini qeyd edib. Balaxan Hüseynlinin qrimdən istifadə edərək şəhidə bənzəməsinə nail olublar. O, qrimlənmiş şəklini və video görüntüləri şəhidin anasına göndərərək, onun övladının sağ olduğuna inandırmağa nail olub. Niyyətlərini həyata keçirmək məqsədi ilə mərhumun qohumu Balaxan Hüseynli öz səsini şəhid qohumunun səsinə bənzədərək bir neçə dəfə İxtiyar Orucovun telefonu ilə şəhidin anası ilə danışıb və sağ olduğuna dair onlarda yanlış təsəvvür yaradıb. Daha sonra hər iki şəxs şəhidin anasından və qohumlarından pul almaq üçün güya əsirlikdə olan övladlarını qonşu ölkələrdən biri vasitəsilə Azərbaycana gətirəcəkləri adı ilə aldadıb, bu məqsədlə onlardan 100 min manat pul istəyib və müxtəlif vaxtlarda hissə isə şəhidin qohumlarından 26.800 manat alıblar. Faktla bağlı Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hazırda həmin cinayət əməlinin digər iştirakçılarının olub-olmamasının müəyyən edilməsi istiqamətində zəruri əməliyyat istintaq tədbirləri davam etdirilir. Azərbaycan və Türkiyə arasında imzalanmış hərbi əməkdaşlıq haqqında sazişə əsasən Naxçıvanda hər iki ölkənin notatıcı, xüsusi təyinatlı, komando və müxtəlif qoşun növlərinin iştirakı ilə Sarsılmaz Qardaşlıq 2021 birgə döyüş atışlı taktiki təliminə start verilib. Əlahiddə ümum qoşun ordudan verilən məlumata görə Naxçıvan qarnizonu qoşunlarının birləşmə və hissələrinin Türkiyə silahlı qüvvələrinin bölmələrinin cəlb edildiyi təlimdə ənənəyə uyğun olaraq iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib. Bayraq dəyişmə mərasimində iştirak etmək üçün əlahiddə Ümum Qoşun Ordunun bayraq taqımı Naxçıvan şəhərindən və eyni zamanda Türkiyə Respublikasının bayraq taqımı da Doğu Bəyazit şəhərindən Sədərək sərhəd keçid məntəqəsinə Araz çayı üzərindəki Ümid körpüsünə doğru hərəkətə başlayıblar. Bayraq taqımları Ümid körpüsü üzərində çatdıqdan sonra Türkiyə və Azərbaycanın dövlət himnləri səsləndirilib və bayraq dəyişmə mərasimi keçirilib. Mərasimin davamı olaraq Ümid körpüsündən keçən Türkiyə silahlı qüvvələri hərbi kolonu təlim rayonu istiqamətində hərəkət edib və qardaş ölkənin hərbi qulluqçuları əlahiddə Ümum Qoşun Ordunun hərbi hissəsində təntənəli şəkildə qarşılanıb.
Azərbaycanın Serbiya, Montenegro, Bosniya və Hersegovina'dakı sabiq fövqəladə və səlahiyyətli səfiri Eldar Həsənovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə baş tutan prosesdə Eldar Həsənov ifadəsini davam etdirib. Sabiq səfir səhhətini xatırladaraq, möhtərəm hakim, istəyirəm məhkəmə tez başa çatsın, mən də cəzamı alım deyə bildirib. Hakim isə hələ sizin cəza alıb almayacağınızı bilmirik deyə ona cavab verib. Daha sonra prosesdə Buxarestdəki parkın təmir bərpa işi ilə bağlı ifadə verən Eldar Həsənov deyib ki, həmin parkın təmiri səfirlik tərəfindən həyata keçirilməyib. Stat. Parkın təmirini aparan şirkəti şəhər meriyası seçib. Təmir tikintiyə nəzarəti də Xarici İşlər Nazirliyinin komissiyası aparırdı. Ən əsası odur ki, avadlaşdırma aparan şirkətin təhvil təslim aktı yox, meriyanın parkı təhvil götürməsi aktı yox, amma müstəntiq burada yeyinti faktı aşkarlayıb. Hansı əsasla? Statın sonu. Eldar Həsənov qeyd edib ki, səhhəti imkan vermədiyi üçün ikinci epizod üzrə ifadə verə bilmir. Proses sentyabrın 24-də davam etdiriləcək. Rusiyada universitetə silahlı basqında 8 nəfər ölüb, 28 nəfər xəsarət alıb. Bu barədə Rusiya İstintaq Komitəsinin sözcüsü Svetlana Petrenko bildirib. Onun sözlərinə görə tibbi yardımla bağlı 28 nəfər müraciət edib və onların bir hissəsi hospitala yerləşdirilib. Rusiya İstintaq Komitəsi Ali Məktəbə hücum etməkdə şübhəli bilinən şəxsin saxlanıldığını da təsdiqləyib. Komitədən bildirilib ki, həmin şəxs 18 yaşlı Timur Bekmansurovdur. O, saxlanılan zaman silahlı müqavimət göstərib, hüquq mühafizə orqanlarının gördüyü cavab tədbirləri nəticəsində yaralanıb. Bekmansurov ilkin ifadəsində bu hücumu uşaqlıqdan planlaşdırdığını və 10-cu sinifdən bəri bunun üçün pul yığdığını deyib. O, həmçinin hansısa radikal təşkilatın üzvü olmadığını bildirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-22, gündüz 26-29 dərəcə isti, Bakıda gecə 20-22, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 758 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin axşam saatlarında bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir qısa müddətli yağış yağacağı gözlənilir. Səhər dağlarda duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 28-33 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.